Azərbaycan televiziyasının və radiosunun Səadət İnstrumental Ansamblı, ansamblimizin bədii rəhbəri, Azərbaycanımızın xalq artisti, dəyərli kaman ifaçımız Ağacəbrayıl Abbasəliyev, alqışlarınızla. Görürsünüz, hər dəfə yaradanlar, yaşadanlarda musiqi ilə açılış eləyirik. İlk sözümüzü, ilk fikirlərimizi, ilk duyğularımızı təbii ki, bu gözəl ansamblın, musiqinin vasitəsilə sizlərə çatdırırıq. İnşallah mən düşünürəm ki, bu ənənə davam edəcək. Bir də ki, bizim proqramda yaradanlar və yaşadanlarda çox gözəl bir ənənə var ki, yarandığı gündən çalışırıq bu ənənəni qoruyub saxlaya bilək. Azərbaycan musiqisində, Azərbaycan mədəniyyətində, incəsənətində öz sözün demiş, tarix yazmış, öz çəkisi olan insanları, istər bəstəkar olsun, söz yazarları olsun, bizim sevilən səs, sənət sahibləri olsun, hər zaman sizə çatdırmağa, yaxından onlarla sizi tanış etməyə çalışırıq. Çünki orta nəsil bu insanları çox gözəl tanıyır, amma gənc nəslə, gənc tamaşaçılarımıza, gənclərimizə xüsusilə mən istərdim ki, bu insanlar çox yaxından tanış olsunlar. Bunun üçün Azərbaycan televiziyası hər zaman sizin yanınızdadır. Özəlliklə yaradanlar, yaşadanlar proqramı bugün də ənənəmizə sadiq qalmışıq. Azərbaycan musiqi sənətində istər xalq mahnılarının, istər bəstəkar mahnılarının, istər muğamlarımızın, təsniflərimizin mahir ifaçılarından biri, eyni zamanda opera səhnəsində çox yadda qalan obrazlar yaratmış. Məcnun, Kərəm, daha sonra Aşıq Qərib obrazı, daha sonra Şah İsmail obrazı ilə tarixə düşən bir sənət sahibi ilə, səs sahibi ilə sizi tanış etmək istəyirik. Azərbaycanımızın xalq artisti Baba Mahmudoğlu, alqışlarınızla. Həm söhbətlərimə gəlincə isə biraz əvvəl opera teatrını qeyd elədik. Təbii ki, Baba müəllimin operadakı fəaliyyətini də biz mütləq qeyd etməliyik. Onun üçün biz bugün bura Azərbaycanımızın əməkdar incəsənət xadimi, eyni zamanda opera və balet teatrının baş rejissoru Hafiz Quliyevi dəvət etmişik. Hafiz müəllim, xoş gəlmişsiniz. Eyni zamanda Baba müəllimin qardaşı Arif Mirzəyev bugün burada iştirak edir. Arif müəllim, sizi də xoş gördük. Xoş gəlmişsiniz proqramımıza. İlk olaraq istəyirəm ki, onun repertuarından çox sevdiyimiz bir mahnını eşidək. Yar şirindir, keçilməz. İfa edir Azərbaycan televiziyası və radiosunun solisti Sədəf Budağova. Söz hənidir,
Təşəkkür edirik Sədəf xanım, minnətdarıq sizə. Növbəti mahnımız xalq mahnısı Üç telli durna. İfa edir Azərbaycanımızın xalq artisti Teyyub Aslanov. Yetenek bandı sabah erz halım dil davraya Deginem müntezirimdir o dili sert para Söyleyeysen gidiler Söyleyin sen gidiler durmasın ahır gelsin Gelmese üstüme olmam gerek olmaz çare
həşrə kimi qalsın adayamar bu qədər bir qələmim hicranına yandırma bu qədər bir qələmi hicranına yandırma almasın həşrə kimi o da yaman yaman aman Təşəkkür edirik. Mən istərdim ki, bir balaca mahnılara ara verək, söhbətimizi davam etdirək. Baba Mahmudoğlu'nun opera fəaliyyətindən istərdim ilk elə bu ilə başlayaq. Çünki bax bu gözəl mahnılar, bəstəkar mahnılar bunlar öz yerində, amma gəlin etiraf eləyək ki, Baba müəllimin səhnədə, opera səhnəsindəki yaratdığı obrazlar həqiqətən də həm tarixdə qalıb, həm yaddaşlarda qalıb, həm də onu sevənlərin qəlbində qalıb. Buyurun. Mən də hər kəs salamlayıram. Doğrudan da bu günləri biz çox görkəmli bir sənətkar haqqında veriliş edirik. Baba Mahmudoğlu Azərbaycan incəsənətində, Azərbaycan musiqi sənətində özünün çəkisi olan, özünün yeri olan bir sənətkardır. Ona görə ki, bilirsiniz, Azərbaycanda əlbəttə ki, böyük sənətkarlarımız çoxdur. Amma hər bir sənətkarın öz bir dəsti xətti olmalıdır. Baba Mahmudoğlu özünün dəsti xətti olan bir sənətkardır. Onun sözü yok ki, xalq mahnıları, oxuduğu xalq mahnıları var, onun yaratdığı ansambl var, amma necə ki siz qeyd elədiniz Rəşad müəllim, Baba Mahmudoğlu'nun opera sənətində xüsusi bir yeri var. Niyə? Ona görə ki, demək olar ki, Baba Mahmudoğlu Azərbaycanın milli operalarının hamısında başrolda oynayıb. Məcnun olub, Qərib olub, Kərəm olub, Şah İsmail olub, Cahangir Cahangirov məxsusi olaraq xanəndənin taleyi məhz Baba Mahmudoğlu'nun səsinə yazır və Baba Mahmudoğlu bu tamaşanı çox möhtəşəm oynamışdı, obraz yarada bilmişdi. Mən teatra təzə gələndə Baba Mahmudoğlu artıq teatrda uzun illərdə çalışırdı. O müxtəlif rolları da oynamışdı, başqa rejissorlarla da işləmişdi. Mən bir gənc olaraq gəlmişdim teatra, amma mənlə də çox yaxşı bir münasibət qurulmuşdu. Yəni Baba Mahmudoğlu o adamdır ki, həm yaşlıdan asılı olmayaraq insanla dostluq eləməyə bacarırdı. Və mənlə dostluq eləyirdi. Əslində aramızda yaş fərqinin böyüklüyünə baxmayaraq biz saatlarla oturub söhbətlər eləyirdik. Baba Mahmudoğlu həm də bilirsiniz çox mütaliəli bir adam idi, ziyalı bir adamdı. Onun evində böyük bir kitabxanası vardı. Dünyanın demək olar ki, bütün yazıçılarının bədii əsərləri və xüsusən də elmi əsərlər orada var idi. Və mənim üçün çox təəccüblü idi ki, mən rejissorluğu bitirmişəm. Baba Mahmudoğlu bir dəfə soruşdum, başladı mənə Rus rejissorlarından, Avropa rejissorlarından danışmağa. Dedim, hardan bilirsən? Dedi, məndə kitablar var bunlar. Mənə gətirdi bir 7-8 kitab, hansı ki o kitablar heç bir kitabxanada yox idi. Dünya rejissorları haqqında və o kitabların birini mən ondan xahiş elədim, aldım. İndi sonra da mən onun ailəsindən halallığını aldım o kitabın, o məndə çox qiymətli bir kitabdır. Yəni insan bir müğənni kimi sözü yox ki, öz funksiyasını yetirir, eyni zamanda bir büyük mütaliəli bir adamdır, ziyalı bir adamdır. Amma mən onun əlbəttə ki, səhnədə aktyorluğundan danışmaq istəyərdim. Mən istəyirəm biz siz nəyə ön plana çəkək. Bax, belə insanlar söylədiyiniz kimi, belə adamlar mütləq şəkildə öz sənətinə, öz məsləkinə çox məsuliyyətlə yanaşırlar. Bax, hələ doğru bir məqama gəldik. Onun fəaliyyəti, operadakı fəaliyyəti, onun iş prosesi. Yəqin ki, siz müşahidə eləmişsiniz. Müşahidə eləmişəm, mən ona məşq eləmişəm, ona qastrolda da olmuşam, yol yoldaşı da olmuşam. Mən elə oldu ki, mən onunla bir səhnədə bir rejissor, aktyor kimi də işləmişəm deyə mən bunu deməyə də haqqım çatır. Bilirsiniz necədir? Baba Mahmudoğlu əslində o biz deyirik həmişə o kökdən gələn bir sənətkar idi.
öz işinə məsuliyyətlə yanaşırdı. Çox nizamlı bir aktyordur. Baxmayaraq onun əlbəttə ki, onun gözəl bir səsi vardı, səhnə fakturası var idi. Məsələn, hər hansısa bir obraz yaradanda Baba Mahmudoğlu onu sadəcə olaraq görsənti üçün yaratmırdı. Onu yaşayırdı. Obrazın, halın, əhvalın yaşayırdı. Ta ki Məcnun oynayırdısa o məcnunlaşırdı. O Məcnun oynayan vaxtı hətta ruhi xəstələrinin yanına da getmişdik. Görüm onlar özlərinin davranışları necə olur. Səhnədə doğru onu gətirməmişdi səhnəyə. Söz yox ki, onu gətirməmişdi. Baba Mahmudoğlu o əhvalı gətirməmişdi səhnəyə. Amma sadəcə olaraq ki, Məcnun əgər səhradadısa, o səhra əhvalı necə ola bilər deyə Baba Mahmudoğlu onu oynamaq üçün hər şeydən istifadə edirdi. Hətta Hafiz müəllim, onun qiyafəsi də digər məcnunlardan, digər obrazlardan, belə deyək ki, o dövrün məcnunlarından fərqlənirdi. Mən bir söz deyim. Məcnun obrazında tamam başqa qiyafədə idi. Yox, ümumiyyətlə Baba Mahmudoğlu səhnədə fərqli bir adam idi. İstər Məcnun olsun, istər Qərib olsun, istər Kərim olsun. Bütün fərqli, niyə fərqli idi? Ona görə ki, məsələn, məndən qabaq o başqa rejissorlarla işləmişdi, eyni obrazı işləmişdi. Amma biz məşq eləyəndə yenidən həmin obrazı açmaqda öntərin, o obrazın bütün o tarixini açmaqda öntərin bir saatlarla söhbət eləyirdik. Niyə? O yeni iştiriklər gətirmək istəyirdi. Mənim indiyə qədər yadımdadır ki, Baba Mahmudoğlu həmişə səhnədə, biz Leyli Məcnun səhnəsində bir dənə dəstgah vardı, yəni 1-2 metr hündürlüyündə. Həmişə deyirdi ki, Hafiz, onun bir orada mizanı var idi. Başqa aktyorlar onu eləmirdi, amma Baba Mahmudoğlu mütləq onu eləyirdi. Yalnız ona məxsus idi. Yalnız o eləyirdi onu. Oradan çıxırdı ora, Məcnun o dəli olmaq səhnəsində çıxırdı ora və orada yıxılırdı yerə və fırlana gəlirdi səhnənin ön tərəfinə, orkestr tərəfə və insanlar məhz o mizana əl çalırdılar. Oxumaqdan əlavə mizana əl çalır, çünki onu qədər ustalıqla yerinə yetirirdi ki, və mənim indiyə qədər yadımdadır ki, o ümumiyyətlə səhnədə mizan elində özünü unuturdu. Bir mənalı şəkildə unuturdu. Mən bir neçə dəfə olub, mən demişəm ki, onu, Baba müəllim, orada yerdə mismar ola bilər, bir şey ola bilər, sənə fərq eləmir. Hətta bir dəfə də olmuşdu ki, oradan gələndə yerdə fəhlələr yaddan çıxartmışdı, mismar qoymuşdu, onu batmışdı belinə. O elə tamaşanı axıra qədər oynadı və hiss eləmədi o ağrını. Tamaşa bitəndən sonra dedi, hiss olundu ki, o çox əziyyət çəkir o ağrıdan. Yəni bu baxımdan o səhnədə olanda sanki Baba Mahmudoğlu unudurdu, olurdu Məcnun. Mənim bir deyimim var, mən bir dəfə intervyularında demişdim və bir də deməyin yerinə düşər ki, Baba Mahmudoğlu bu dünyaya Məcnun kimi gəldi, elə Məcnun kimi də getdi əslində. Təşəkkür ederim. Çox sağ olun, minnətdarıq sizə. Vallahi elə maraqlı danışırsınız ki, adam yenə söhbətinizin şahidi olmaq istəyir. Bu barədə biraz sonra, amma balaca bir haşiyə çıxım, balaca bir məqamı istəyirəm söyləyim ki, Hafiz müəllim bizim proqramımıza elə hava limanından, belə deyək, bura gəlib. Türkiyənin Samsun şəhərində Arşın Malalan tamaşası qoyulub Türk dilində, Türkiyə türkçəsində və uğurlu keçib. Gəlin alqışlarımızla Hafiz müəllimi təbrik edək. Hafiz müəllim, minnətdarıq sizə, təşəkkür edirik. Yenə qayıdırıq mövzumuza, yenə qayıdırıq Baba Mahmudoğlu repertuarına. Və bəli, növbəti musiqimiz xalq mahnısı Ceyran Bala adlanır. İfa edir Azərbaycan Televiziyası və Radiosunun solisti Rəvanə Əmiraslanlı. Bir yaylığım
Gətiribdir gözəliyəm ayrılığın zarəm məni. Gətiribdir gözəliyəm ayrılığın zarəm məni. Hər görən indi səni yar eşqində biçarə məni yaman. Nə məni nə mənim dərdimə bir çarə edən var, nə bilən, nə də bir kimsə tapılmaz. Getirə yarə məni ver mənə dan əlinə könlümü yüz para edər. Ver mənə dan əlinə könlümü yüz para edər. Aman, ay aman, ay aman, aman ay aman, ay aman. Ver mənə dan əlinə könlümü yüz para edər. Özünü azad elə ya çək gözəlim darə məni. Sənətin bir xil olar, bəlkə qəzəl yazmaqdır. Sənətin bir xil olar, bəlkə qəzəl yazmaqdır. Oxşadan mail hələ, oxşadan mail hələ, yoxdur sənətkara məni. Eylərəm acıyram, acıyram bana, sevirəm acıyram balam ey, balam ey, balam ey, balam ey, bala yazıram acıyram, acıyram bana, sevirəm acıyram balam ey, balam ey, balam ey, balam ey, bala sevirəm acıyram, acıyram bana. Bəli, biraz əvvəl söylədiyim kimi, bax bu gözəl mahnılar həm Azərbaycan mahnı janrını bəzəyir, həm də baba müəllimdən sonra bir çox gənc sənət adamlarının, bir çox xanəndələrin, müğənnilərin repertuarını bəzəyir. Daha bir xalq mahnısını istəyirik hal-hazırda eşidək. Mahnı adlanır Aman Tello. İfa edir yenə də Azərbaycan televiziyası və radiosunun solisti Nurlan Namazov. Taraz üstə, buz üstə tello, kebab yanar köz üstə tello. Taraz üstə, buz üstə tello, kebab yanar köz üstə tello. Qoy məni öldürsünlər tello, bir ala göz qız üstə tello. Qoy məni öldürsünlər tello,
keçdi, gün keçdi, zaman olmayan bir de mənəm dana dana. Proqramımız başlayandan biri-birindən maraqlı ifalar təqdim olunur sizə. Çoxsunu da təqdim eləyəndə böyük məmnunluq hissi ilə deyirəm. Çıxış edir Azərbaycan Televiziyası və Radiosunun solisti. Bilirsiniz, Azərbaycanda keçirilən Muğam Televiziya müsabiqəsindən neçə gənclərimiz, gənc xanəndələrimiz sənətə atıldılar. İndi hal-hazırda onlar ekrandadılar, Azərbaycan səhnəsindədirlər. Nəinki Azərbaycan səhnəsində, dünyada yəni bir sıra mötəbər məclislərdə muğamımız səsləndirsə, bizim bax, gənc ifaçılar, gənc səslər oradadır. Televiziyamızın ünvanına bir gözəl alqış istəyəcəm sizlərdən. Bilirsiniz, mahnı janrı, mahnı yaradıcılığı biraz fərqlidir. Muğamdan fərqlənir. Ona görə bu mahnılarla gənclərimiz biraz da təcrübə qazanırlar, biraz da sevilirlər tamaşaçılar tərəfindən, xalq tərəfindən. Ələxüsus Baba Mahmudoğlu repertuarında. Çünki proqramın əvvəlində dedim, bu repertuar çox fərqlidir. Bilirsiniz, onun yaratdığı bir qrup da vardı, Dastan qrupu, folklor qrupu vardı, folklor ansamblı. Ona görə mən düşünürəm ki, Baba müəllim repertuarı seçəndə həddindən artıq incəliyirdi. Yanılmıram ki. Xeyr, qətiyyən. Bilirsiniz, Baba Mirzəyevi başqa bizim sənətkarlardan fərqləndirən bir cəhət var idi ki, birincisi çox zəhmətkeş insan idi. İkincisi, o qədər özünə qarşı məsuliyyətli idi ki, hətta mən onun konsertə hazırlaşanda sakit-sakit danışdığının şahidi olmuşam. Biz onunla uzaq səfərə gedmişik Ankara'ya, Füzulinin 500 illiyi ərəfəsində yubiley tədbirində iştirak eləməyə. Yol boyu Baba Mirzəyev bütöv yolu alimlərdən, Aristoteldən, Platondan statlar gətirirdi. Mən mətəl qalırdım ki, Baba Mirzəyev nə qədər dərin biliyə malik bir insandır. Yəni, oxumaq aləmindən başqa, öz sənətindən başqa, aşıq sənətindən başqa dünya elmindən xəbərdar bir insandır. Yəni, bütöv yol boyu mən heç darıxmadım ona. Allah onun ruhunu şad eləsin. Bizim çox gözəl münasibət var idi. Çünki mən 72-ci ildə operada dəvət olunanda mənim 17 yaşım var idi. Və o vaxtları görün kimlər var idi operada. Rubabə Muradova, Qulu Əsgərov, Bakir Haşimov, Əli Metiyev, Simuzər Hətəmova, gənc solistlər görün kim idi. Arif Babayev, Nəzakət Məmmədova və Baba Mahmudoğlu. Çox saf adam idi. Ona görə də bugünkü gecəni hazırlayarkən onun mahnılarını gözdən keçirdəndə, məsələn, Baba Mirzəyevin yaradıcılığında bizim Cahangirovun əsərləri var. Cahangirovun operasında xanəndənin talehində gözəl bir rol ifa eləyib və Papaq filmində bizim tamaşaçılara gözəl tanışdı. Oradakı musiqiləri də Baba Mirzəyev oxuyub. Yəni, evlənmək istəyirəm. Bəli, yəni o evlənmək istəyirəm gedir, amma xalq arasında papaq. Papaqdır, rəqsdə papaq deyirlər. Ona görə də o musiqiləri ifa eləmək, Cahangir musiqisini ifa eləmək çox çətindir. Ona görə mən bugünkü gecədə gələn tamaşaçılara da çox sağ olun deyirəm ki, onun sənətinə ehtiram göstərmişsiniz. O heç vaxt yaddan çıxan bir sənətkar olmayıb. Çünki yenə deyirəm, bir yerdə dayanan adam olmayıb. Operada da, xanəndəlik sənətində də, aşıq sənətində də, hamısında çox bərabər, şahəli. çox şahəli. Təşəkkür edirəm. Xalq artisti Ağacəbrayıl Abbasəliyev. Mən proqramımıza yenicə qoşulanları salamlayıram və proqramımıza yenicə qonaq qismində təşrif buyuran Azərbaycanımızın xalq artisti Professor Sənkər xanım İsmailovanı salamlayıram sizin alqışlarınızla. Səkinə xanım, xoş gördük sizi. Gec də olsa qatıldınız proqramımıza. Təşəkkür edirik sizə. İnanıram ki, sizinlə də çox maraqlı söhbətimiz olacaq. Çünki səhnədə, opera səhnəsində, həm ekranlarda, həm də müxtəlif səhnələrdə, tutaq ki, qastrol səfərlərində siz Baba müəllimdən
belə deyək, çin-çinə çalışmısınız, tərəf müqabili olmusunuz. Bir daha xoş gəlmişsiniz. Təşəkkür edirəm sizə gəlişiniz üçün və yenə də televiziyamızın solistlərinə, gözəl ifaçılarımıza istəyirəm söz verim. Növbəti mahnı istəyirəm təqdim edeyim sizə, amma növbəti mahnımız bəstəkar mahnısıdır. Sevimli bəstəkarımız Nəriman Məmmədovun musiqisi, sözləri Adil Babayevindir. Ürəklərdə qalaydı adlanır mahnımız. Bəli, çıxış edir Azərbaycan televiziyası və radiosunun solisti, Azərbaycanımızın əməkdar artisti Arzu Əliyeva. Qarlar buzlar əriyəcək, qarlar buzlar əriyəcək, çöllər yaşıl don geyəcək, çöllər yaşıl don geyəcək. Bir şair də mənim kimi öz yurduna söz deyəcək, öz yurduna söz deyəcək. Mən dünyada olmayanda, mən dünyada olmayanda, mən dünyada olmayanda. Qəlbimdə bir xoş intizam, qəlbimdə bir xoş intizam, xəyalımda işıq baxar, xəyalımda işıq baxar. Gələcəyin vüsalıyla soruşacaq bu insana, qovuşacaq bu insana. Mən dünyada olmayanda, mən dünyada olmayanda, mən dünyada olmayanda. Könlüm aya, günə həsrət, könlüm aya, günə həsrət. Ağarır saç, çoxalır yaş. Bircə sözüm, bircə kəlməm, ürəklərdə qalaydı kaş. Mən dünyada olmayanda, aman, aman, Çox sağ olun Arzu xanım, təşəkkür edirik sizə. Bax, biraz əvvəl söylədiyim kimi fərqli repertuar, xalq mahnısı kimi tanıyırıq, amma bəstəkar mahnısıdır, gözəl bir segah da ifa elədi. Sizin Baba Mahmudoğlu repertuarı haqqında, onun belə deyək, ifa tərzi haqqında fikirləriniz şəxsən maraqlıdır. Təşəkkür edirəm. İlk öncə dəvətiniz üçün tamaşaçılarımızı salamlayıram, dəyərli sənətkarlarımızı salamlayıram. Hafiz müəllim, Səkinə xanım, xoş gördük sizi də. Baba müəllim əslində mənim həyatımda çox dəyərli bir insanlardan biridir. Buna səbəb var.
bəlkə də özü bilmədi, amma bugün mənim bu səhnədə olmağımın böyük səbəbkarlarından biridir. Çünki məhz ilk dəfə səhnəyə çıxanda Müstər heyətində baba müəllim əyləşmişdi. Müstər heyətinin sədri idi. Bəli, Rəşid Behbudov adına mahnı teatrın səhnəsində uşaqlar arasında bir yarışma keçirilirdi. Və mən də öz qardaşımla qatılmışdım. Duet oxuyurduq. Qardaşım məndən yaşda kiçik olduğu üçün balaca bir oğlan idi yanımda. Və biz artıq səhnəyə çıxan kimi baba müəllim bizi gördü, başladı gülməyə. Özü də çox güləriz bir insan idi, onsuz da. Amma bizim bir oxumaq tərzimiz, duet oxuyurduq birlikdə. Ona xoş təsir bağışlamışdı. Və həmin müsabiqədə bizə birinci yeri verdilər. Baba müəllimin təbii ki, belə deyək, rəhbərliyi ilə və mənim ustadım Mənsum müəllim də efir vasitəsilə salınmıram. Oradaydı və ondan sonra biz artıq Mənsum müəllimin sinifinə getdik. Mən başladım muğam ifaçısı kimi muğamlarımızı öyrənib daha sonra fəaliyyət göstərməyə. Ona görə də ruhu şad olsun. Hər zaman o insanın adı gələndə qəribə bir sızıltı keçir ürəyimdən və düşünürəm ki, Azərbaycan musiqisinə çox böyük töhfəsi olan bir insan olubdu. Ruhu şad olsun. Sağ olun Arzu xanım. Mən hiss elədim siz bu xatirəni danışanda cismani olaraq olmasa da ruhən getdiniz o illərə. Hər zaman onsuz da xatırlayanda o vaxtları yaşayıram. Bugün də bəli, yenidən təkrar olundu o hisslər. Ruhu şad olsun. Sizə can sağlığı arzulayıram. Alqışlarınız bizim Arzu xanım Əliyeva üçün. Azərbaycanımızın əməkdar artisti. Çox sağ olun Arzu xanım. Səkinə xanım, biraz əvvəl onun repertuarından bir ötəri olaraq mən bir aparıcı kimi bir fikir bildirdim. Çünki fərqli bir repertuardır baba müəllimin repertuarı. Xalq mahnılarına baxırsan, kərkük mövzusu da var orada, aşıq sayağı da var. Yəni musiqinin bir çox janrlarında baba müəllim özünü gözəl şəkildə ifadə edə bilib. Mən sizin fikirlərinizi istəyirəm öyrənim. Bax, bu fərqli repertuar seçimi, daha sonra onunla görüşünüz, mütəmadi işbirliyiniz, bax, bu barədə tamaşaçılarımıza məlumat verməyinizi istərdim. Əvvəla istəyirəm salamlayam bu gözəl tamaşaçılarımızı, zalda əyləşiblər. Televiziya ekranlarında bu verilişi izləyən tamaşaçılarımızı. Və hələ ilk cümləm olsun ki, mən təşəkkür edirəm. Şəxsən biz onun sənət dostu kimi, bir muğam ifaçısı kimi ki, bax belə bir gözəl gecə onun şərəfinə burada düzənlənib. Baba Mahmudoğlu'dan bir sinə qədər danışmaq olar. Çox. Yəni onun insanlığı, həyatsevərliyi. Amma mənim üçün onun potensialında olan onun biligi. Bəli. Bəlkə də onun, mən deyərdim ki, onu fərqləndirən cəhətlərindən ən böyük onun çox savadlı olması idi. Həddindən artıq savadlı olması və həddindən artıq da belə deyək də, elmlərin bütün sahələri əhatə eləyən bir biliyə malik insan idi. Yəni, elə bir sahə ola bilməzdi ki, məlumat olmasın. Onun məlumatı olmasın. İstər tibb sahəsi, istər tarix, istər siyasət, istər ədəbiyyat. Xüsusilə də ki, məsələn, ədəbiyyat təbiidir və onun maraqlı cəhətlərindən biri və onun gətirdiyi yeniliklərdən də biri onun oydu ki, belə deyək də, bəlkə də ona qədər xalq ifaçıları aşıq musiqisini öz ifalarına, öz repertuarlarına bir o qədər də gətirməmişdilər. Tək-tük olardı ki, haradasa bir aşıq musiqisi ifa olunsun. Tamlığında mən deyərdim ki, baba bu işin ötəsindən də gəldi. Özünün yaratdığı gözəl ansambl ilə bərabər bu aşıq musiqisini və aşıq sənətinə aid olan, orada da bilirsiniz ki, müxtəlif cür musiqi janrları var. Onun təcniz, müxəmməz, yəni gəraylı, qoşma, indi burada əyləşənlər daha məndən gözəl deyərlər. Amma mən öz bildiyim qədəri bütün bu sahələrə mən deyərdim ki, baba Mahmudoğlu həmin o ifalarında toxundu. Qaldı ki, onun opera səhnəsində. Yəqin ki, əhatəli danışıb Hafiz müəllim. Hafiz müəllim bir rejissor kimi danışıb. Rejissor kimi danışıb. Mən onun tərəf müqabil. Mənə xoşbəxtlik, mən hər zaman deyirəm ki, mən özümü sənətimdə xoşbəxt insanlardan hesab edirəm ki, çünki tərəf müqabillərim mən gələndə kör kimlər oldu. Arif Babayev,
Canəli Əkbərov, Baba Mahmudoğlu. Yəni bu üç insanın, şəxsiyyətin belə də iştirakı ilə mən səhnəyə çıxdım. Və bizim tamaşalarımız Leyli Məcnun, Əsli Kərəm, Aşıq Qərib, Gəlin Qayası, yəni müxtəlif, yəni operada zamanında nə ifa olunursa, hətta Baba Mahmudoğlu'nun əlavəsi xanəndənin taleyi. Çünki bunu oxumaq, mən deyim ki, çoxlarına nəsib olmadı. Yəni həm o rolün özü onun üçün yazılmışdı, onun səsinə yazılmışdı, həmin o tamaşa Cahangir Cahangirov birbaşa, belə deyək də, Baba Mahmudoğlu sənətinə, sevgisindən, bax, mən deyərdim ki, bu opera yaranmışdı. Bizim ikimizi də, bizim dünya şöhrətli müğənnimiz Rəşid Beybitov dəfələrlə, həm onu, həm məni operadan elə bir ki, belə alırdı, baxmayaraq heç bir şeyə. Opera teatrından mahnı teatrına. Mahnı teatrına və bizi özü ilə səfərlərə aparırdı. Yəni o dövrdə biz xoşbəxtdik ki, belə bir insanın bizim yaradıcılığımız onu cəlb eləmişdi ki, o bizim ikimizi dəvət edirdi. Biz Fransada olduq, Belgiyada olduq, Hindistanda olduq, çox ölkələrdə olduq. Yəni babanın o çılğınlığı vardı da, bilirsiniz. Hətta onun opera tamaşalarında da, yəqin Hafiz müəllim onu qeyd elədi, fərqli idi onun yanaşmaları da fərqli idi. İstər Məcnun kimi, istər başqa rollarda da. Çox fərqli idi. Və burada da konsertlər zamanında elə idi. Yəni onun baxanlar, onu sevənlər, bizim izləyicilərimiz, yəni o sevənlər yəqin burada yığışıb. O konsert gedə-gedə saatını açırdı. Pencəyi çıxardırdı, belə atırdı, tullayırdı. Bilirsiniz, belə jestlər var idi onda. Yəni bunun özü də, Rəşad, mən sənə deyim ki, çox maraqlıdır. Tamaşaçıda bir maraq yaradırdı. Düzdürmü? Yəni təsdiqləyən... Adətən Səkinə xanım, elə başqa janr ifaçıları, görün, əcnəbilərdə görmüşük. Rəşid müəllim çox həssas idi da, bilirsiniz ki, yəni o belə artıq bəlli bir şeylər, amma onun özü ona bir azadlıq vermişdi. Ona bir sərbəstlik vermişdi babaya, Rəşid müəllim ki, o bütün bu işləri görürdü və xoş da gəlirdi. Bilirsiniz, yəni mən çox deyə bilərəm, yəni bir çox məsuliyyətli idi. İndi biz bilirik də, bizim teatrda gündə opera yazılmır ki, bir çərçivədə repertuarımız var, elə odur. İnşallah ki, gələcəyinə bəlkə də yazılar, çoxalar və tutaq ki, tamaşanı oxuyurdu, sonra təkrar tamaşa gedəndə bizdə deyirdilər ki, dərs götürürdük tamaşaya yaxın. Tutaq ki, 20-si tamaşadır. Biz bir 10 gün, 20 gün qabaqdan dərslər götürürdük ki, təkrar eləyək, yada salaq mizanlarımızı, sözlərimizi. İnanın ki, elə bil birinci gün kimi baba bu dərslərə iştirak edirdi. Elə bil ki, teatr tamaşanı indi oxuyur. Elə bilin ki, obrazına indi yanaşır. O qədər məsuliyyətli idi, o qədər sevirdi yəni teatrın. Çoxlarının oxuduğu, belə deyək, xalq mahnılarına onun özünün yanaşması var idi. Həm də axtarıb tapırdı o, tarixin o süzgəcindən keçənlər var idi. Mən belə ifaçılara yaradıcı ifaçı deyirəm. Bəli. Və o illərdə bu işləri görmək çətin idi. Amma o eləyirdi. Və onu fərqləndirən də o idi. Səkinə xanım İsmailova, professorumuz. Səkinə xanım, çox sağ olun. Təşəkkür edirik sizə. Vallahi söhbətinizdən doymaq olmur, amma neyniyək ki, proqramımızın vaxtı var, vədəsi var. Biraz əvvəl söylədiyiniz kimi bəlli bir çərçivəsi var. Biz də çalışırıq ki, rejissorumuz, redaktorlarımız, bütün yaradıcı heyət riayət eləyək. Sıra, vaxt, zaman yenə mahnı deyil, yenə musiqi deyil. Növbəti mahnımız da xalq mahnısıdır. Gözəl bir xalq mahnısıdır. Biraz əvvəl Səkinə xanımın söylədiyi kimi, sevilən mahnılarımızı Baba müəllim fərqli yanaşmada, fərqli tərzdə dinləyicisine, tamaşaçısına çatdırıb. Belə mahnılardan biri də Azərbaycan maralı adlanır. Xalq mahnımız Azərbaycan maralı. İfa edir yenə də Azərbaycan televiziyası və radiosunun solisti Ayşən Mehdiyeva.
şaylağımız sen olaydın qonağımız Azərbaycan marağımız sen olaydın qonağımız Azərbaycan marağımız Kim ki aşık olmadı, ahmal aşık bilmedi. Kim ki aşık olmadı, ahmal aşık bilmedi. Dilberim şirin lebinden ab hayvan anladım. Ay aman. Ateş eşke düşen pervane tek yanma gerek yanar. Öyle ki ters açım o şeyhi sana ağladı. Ay canım her zaman zar kılır miskin hata yar için. Her zaman zar kılır miskin hata yar için. Öyle ki Yusuf için Yakup Kenan aman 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 yan aman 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 sen olaydın qonağımız Azərbaycan marağımız sen olaydın qonağımız Azərbaycan marağımız sen olaydın qonağımız Azərbaycan marağımız sen olaydın qonağımız Azərbaycan marağımız. Bəli, proqramımızı davam etdiririk. Ayşən xanıma bir daha təşəkkürümüzü bildiririk. Çox sağ olsun gözəl ifasına görə. Çox sevdiyimiz, könlümüzdə taxt qurmuş sevimli xalq mahnılarımızdan biridir bu gözəl mahnımız. Mən istərdim ki, üzümü baba müəllimin qardaşı Arif müəllimə tutum. Arif müəllim,
proqramın əvvəlində görüşdük sizinlə. Bir daha deyirəm, iştirakınıza görə minnətdaram sizə və sizin fikirlərinizi eşidək. Deyir, xatirələr kül altında qalmış bir ömürdür. O külü üfürəndə onun altında olan o közlər başlayır istilik verməyə, o üzə çıxır. Xatirədə qalmaq özü də, xatirələrdə qalmaq özü də bir ömürdür. Xatirələri yaşadan da ona bərabər bir insanlar da, onlar da çox sağ olsunlar. Həm yaradan, həm yaşadan. Siz o yaradanları yaşadanlarsınız. Mən Çox belə sağ olun. təsəvvür edirəm. Yaradanları yaşadarsınız. Yəni bu tarixdir. Baba haqqında nə deyə bilərəm? Mən baba ilə qardaş təki dost olmuşam, özü də müxalifətdə olmuşam ona qarşı oxuyanda. 67-ci ildə biz elə olub ki, məni dindirməyibdi bu. Demişəm, belə oxumaq olmaz, belə düz eləməysən falan. Deyəsən, işin yoxdur. Mən də öz fikrim, mən bütün həyatımı demək olar, tələbə vaxtı oper teatrında keçirmişəm. Özü mənim yerim orada Bronu idi, parterdə. Bütün tamaşalara pulsuz girirdim, tələbə etmə. Bir baba Muradabanı görmüşəm, Allah rəhmət eləsin. Gözəl Leyli oxuyurdu. Səkinə xanım tərəf müqabil görmüşəm. Nəzakət Məmmədova, Mayis Salmanov, Arif Babayev, Canəli Əkbərov. Yəni bunlarla mən polemikada olmuşam. Mən incəsənətin, mən poeziyanın vurğunuyam. Musiqinin vurğunuyam və özü duyğum da yaxşıdır. Həkiməm ixtisasca, amma təbabətlə incəsənət bizim professor Adil Nəcəfovun kitabı var. Təbabət və incəsənət bunlar həmcis üzvlərdir. Bəli. Həkim olan incəsənəti bilməlidir. İncəsənətdə olan insanlar ədəbiyyatı bilməlidir. Və siz bütün bunlardan istifadə eləyib, necə deyərlər, baba müəllimə müxalif olmusunuz. Mən Bunlar öz müxalif yerində. olmuşam. Bunlar ailə söhbətinizdir, o öz yerində. Ona qarışa bilmərik. Amma baba müəllimi bir müşahidə eləmişsiniz. Yəni Yox, mən elə həmişə bu tamaşalara adi gələn həyatda, səhnədən kənarda bax, baba o cür biz bilirsən, istədik ki, çox siz sadə xarakterizə bir edəsiniz. insan idi. Uşaqdakı, babanın 15 yaşında uşaq allada bilərdi. Baba sənət adamı idi. Sənətin fədaisi idi. Sən mi deyim? Baba, indi dedilər, Səkinə xanım dedi, Hafiz müəllim dedi, bunun sənət haqqında mən nə danışayım, bunu Azərbaycan xalqı bilir, sənət yoldaşları da deyir. Bir onu deyə bilərəm ki, Azərbaycan musiqi tarixində 2 adamın adına opera yazılıb. Bir, Allah rəhmət eləsin, bizim musiqimizin peyğəmbəri deyirəm mən, Üzeyir bəy, poeziyamızın peyğəmbəri Səməd Vurğun, mən belə təsəvvür edirəm. Bülbülü rəhmətliyi İtaliyanın La Scala teatrına göndərib. Belcanto sənətini öyrənmək üçün. Bülbül 59-cu ildə baba festivalda olanda deyir, bizi dəvət elədi. Dedi, balıqca görüm, səsin özündən, dedi, neçə kilo çəkim var? Dedi, 47 kilo. Baba müəllimlə Bülbülün dialoqunu Bəli. Dedim, 47 kilo müəllim. Dedi, sənin səsin özündən çox dedi. Bunu harada öyrənirsən sən bu fermataları? Dedim, müəllim, fermata nədir ki? Dedim, mən bundan ötürü getdim, 4 il İtaliyada Belcanto sənətini öyrəndim. Sən elə muğanı kəmdə öyrənibsən də bu fermatalarda. Eşq olsun sənə. Həqiqi reallığı deyirəm, burada bu tərif sadı yox, olan şeyləri öz danışır demişim. İndi mən nə deyim, valla mən və qardaşım nə tərifləyəsiyəm. Birinci, radio və televiziyanın rəhbərliyində öz təşəkkürümü bildirirəm. Allah razı olsun onlardan. Bizim xalqımızın belə bir sənətkarlarını üzə çıxardısınız. Bu verilişi mən həmişə dinləyirəm. Bəli. Verilişi həmişə bunu Bilirəm, dinləyiciyəm. daimi tamaşaçılarımızdansınız. Daimi mən tamaşaçısıyam. Özü qiymət verməyi də bacarıram. Qardaşıma Allah gözəllik vermişdi. Gözəl oğlan idi. Allah böyük bir zəka vermişdi. Bəli. Fəlsəfi təfəkkür vermişdi. Ədəbi təfəkkür vermişdi. Riyazi təfəkkür vermişdi. Dünya elmlərindən xəbərdar adam idi. Böyük bir bibliotekası var idi bunun. Onun hamısını elə belə yalandan ora alıb ora qoymamışdı. Onun hamısını oxuyub mütaliə eləyirdi o. Və insanın söz bagajı mütaliə ilə əmələ gəlir də. Mütaliə eləyirdi o. Dünya filosoflarından danışardı. Baba haqqında Qara Qarayev öz fikrini deyib. Fikrət Əmirov öz fikrini deyib. Böyük karifeylər bir söz deyib. Mən nə deyə bilərəm? Mən də qardaşdır. Allah hamısının ruhunu şad eləsin. Sizə də təşəkkürümü bildirirəm. Sizin rəhbəriyyət təşəkkürümü bildirirəm. Mən elə bil yaşadım bu gün. Çox sağ olun, minnətdarım. Mən elə bil yaşadım. Ruhu şad olsun. Axırıncı sözümü
musiqimizin peyğəmbəri Üzeyir Faiz Hacıbəyevə iddia elədik, məzar daşına yazılıb. Bununla qurtarmaq istəyirəm. Deyir, ölüm sevinməsin, qoy. Ömrünü vermir badav. El qədrin canından daha əziz bilənlər, əziz bir xatirə tək qalacaqdır dünyada. Sevərək yaşayanlar, sevilərək ölənlər. Çox sağ olun, minnətdarıq. Təşəkkür edirik. Növbə yenə mahnınındır, növbə yenə musiqinindir. Yenə də repertuarda çox sevdiyimiz gözəl bir xalq mahnısı var və son illərdə bu mahnı yenə də sevilir. Çünki xalq mahnılarımız zamanın, illərin, əsrlərin belə deyək, süzgəcindən gələn bir mövzulardırsa, musiqilərdirsə, melodiyalardırsa, şeiriyyatdırsa, təbii ki, hər dövrdə seviləcək. Bax, belə gözəl mahnılardan biri də Yalvara-Yalvara adlanır. İfa edir Azərbaycan Televiziyası və Radiosunun solisti Pərviz Qasımov. Yarın qeydinə qala yalvara yalvara, hərdən incimiş könlünü ala yalvara yalvara. Yar gərək yarın qeydinə qala yalvara yalvara, hərdən incimiş könlünü ala yalvara yalvara. Yara yalvara yalvara, qalmışam mən yana yana. Yarıma yalvara yalvara, sizə yalvara yalvara. Qalmışdı toyumuza, yar saxladım gələn yaza. Az qalmışdı toyumuza, yar saxladım gələn yaza. Mən də qaldım insafsıza, sizə yalvara yalvara. Mən də qaldım insafsıza, sizə yalvara yalvara. Yara yalvara yalvara, qalmışam mən yana yana. Yarıma yalvara yalvara, yara yalvara yalvara. Hər aşıqa yaz istəhli yar gözəldir. Hər aşıqa yaz istəhli yar gözəldir. Hər bülbülə öz sevdiyi gülzar gözəldir. İlqar gözəl olmayanı istemez aşık. İlqar gözəl olmayanı istemez aşık. Can verene canana ki İlqar gözəldir.
Təşəkkürlər Pərviz. Hə, Səkinə xanım. Sizin söhbətlərinizi eşitdik. Bax, belə gözəl mahnılar, musiqilər, Hafiz müəllimin öz düşüncələri, Arif müəllimin xatirələri. Proqramımızın artıq yavaş-yavaş sonlarına gəlib çatırıq. Amma Səkinə xanım bugün burada qonaq kimi iştirak edirsə, onun tərəf müqabili kimi iştirak edirsə, bu o demək deyil ki, Səkinə xanım bugün oxumayacaq. Sizin alqışlarınızla xalq artisti Səkinə xanım İsmailova buyursun. Bura. Elinde sazın kurbanı, Allah'ım o gözün kurbanı. Ah belki muhabbeti öldürme beni ey, yandırma beni ey. Dur gel Nazile, Nazile yalan söhbet saz ile ey, saz ile. Dur gel Nazile, Nazile yalan söhbet saz ile ey, saz ile. Ne bakırsan yan yan, Allah'ım o gözün kurbanı. Evvelki muhabbet öldürme beni ey, yandırma beni ey. Dur gel Nazile, Nazile yabalım söhbet saz ile ey, saz ile. Dur gel Nazile, Nazile söhbet saz ile ey, saz ile. Söhbet saz ile ey, saz ile. Feleğin qəhrindən, el töhbətindən Feleğin qəhrindən, el töhmətindən Dərdim artıb, min ümmanə döndür bala. Dostun firqətindən Dostun firqətindən yar əsrətindən Bahar mənə zimistana döndü
bəxtiyatım ya zamana dönübdü. Dağ gerdende siyah zülfü örmüşsen İnkar eyleme, inkar eyleme, ilgar verirsen. Yazıq ələskərdən üz döndəribsən. Yazıq ələskərdən üz döndəribsən. Yoxsa təxdin Süleyman'a dönübdür ayəm, manəm, manayəm, manayəm. Acan saçına qarıb, saçına qurbanı, qurbanı, qurban. Saçına qurban, saçına qarıb, saçına qurbanı, qurbanı, qurban. Saçına qurban, saçı səndən, hər nası məndən. Küsmə cümədən, ay bala gəlin. Saçı səndən, hər nası məndən. Küsmə cümədən, ay bala gəlin. İsmi Pünhan, dilinə qurban, dilinə qurban. Belin ağrıyır, belinə qurban, belinə qurban. Beli səndən, kəmərim məndən. Küsmə cümədən, ay bala gəlin. Beli səndən, kəmərim məndən. Küsmə cümədən, ay bala gəlin. Əlin ağrıyır, əlinə qurban, qurban, qurban. Əlinə qurban, əlin ağrıyır, əlinə qurban, qurban, qurban. Əlinə qurban, əli səndən, baratın məndən. Küsmə cümlədən, ay bala gəlin. Əli səndən, baratın məndən. Küsmə cümlədən, ay bala gəlin. İsmi Pünhan, dilinə qurban, dilinə qurban. Belin ağrıyır, belinə qurban, belinə qurban. Beli səndən, kəmərim məndən. Küsmə cümlədən, ay bala gəlin. Beli səndən, kəmərim məndən. Küsmə cümlədən, ay bala gəlin. Beli səndən, kəmərim məndən. Küsmə cümlədən, ay bala gəlin. Beli səndən, kəmərim məndən. Küsmə cümlədən, ay bala gəlin. Ürəyimdə qalmışdı o mahnı. Yaradan bu kişiydi. Sağ olun. Çox sağ olun Səkinə xanım. Minnətdarıq sizə. Təşəkkür edirik. Biraz əvvəl sizdən qabaq bu mahnıdan söz açdıq. Doğrudan da siyahı var əlimdə. İndi baxıram. Bir düşündüm, dedim ən sevdiyimiz Molla Cumanın sözləridir. Yəni Onun ən gözəl, çox sevilən mahnılardan biridir. ən gözəl ifa əlbəttə ki, mən Öz ansamblı ilə onun kimi ifa edir. ifa eləməsəm də, amma bu gün onun istədim ruhu şad olsun ki, Bəli. bax bu gözəl mahnı Sizlərə Səkinə xanım kimi gözəl ifa elədi. Çox sağ olun. Səkinə xanım, elə bu ifalarla da istəyirik proqramımızı bitirək. Son olaraq sizə təşəkkür edirəm. Bilirəm, ali məktəbdə işləriniz çoxdur, imtahanlar, dərslər, vaxt tapıb gəlmişsiniz. Təşəkkür edirəm sizə. Bütün heyət adından. Çox sağ olun. Mən təşəkkür edirəm və istəyirəm buradan baba müəllimin ailəsinə salamlar göndərim. Amalya xanıma salam göndərim. Çünki doğrudan da babanın baba kimi olmasında, sənətkar kimi yetişməsində onun xanımının çox böyük rolü var. Gəlin onu alqışlayaq. Gözəl evladları var.
gözəl qızı var, oğlu var. Allah onları saxlasın və hər zaman çıraqları yansın. Çox sağ olun Xoşbəxtlik Səkinə arzu. xanım. Minnətdarıq sizə. Təşəkkür edirik. Alqışlarınız bizim Səkinə xanım üçün. Səkinə xanım alqışlarla yola salaq. Və daha bir yaradanlar, yaşadanların sonuna gəldik, çatdıq. Çalışdıq ki, bu zaman ərzində sizə bildiklərimizi, daha doğrusu axtarıb aradıqlarımızı çatdıraq. İndi nə qədər nail olduq, təbii ki, siz tamaşaçıların fikridir. Çox sağ olun deyirim sizə. Təşəkkür edirəm sizə və son olaraq istəyirəm ki, ansamblimiz üçün, Saadət Instrumental ansambli üçün, ansamblimizin bədii rəhbəri Xalq artisti Ağca Brail müəllim üçün bir alqış istəyirəm. Eyni zamanda yaradıcı heyət üçün, yaradanlar, yaşadanlar komandası üçün bir alqış səsləndirək. Sağ olsunlar. Dostlarımız, televiziyamız sağ olsun. Əzizlərim, ən gözəl alqış, ən gözəl təşəkkürnamələrimiz təbii ki, siz dəyərli, siz əziz tamaşaçılarımızadır. Həm bax, bura təşrif buyurmuşsunuz, Beynəlxalq Muğam Mərkəzinə, bu gözəl sənət məbədinə gələnlər, hər biriniz xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Təşəkkür edirəm, mən də sizi alqışlayıram. Çox sağ olun. Eyni zamanda ekran qarşısında bizi izləyənlərimiz, bütün dünya Azərbaycanlıları. Çünki bizi bax belə gözəl mədəniyyətimiz, belə gözəl musiqimiz birləşdirir. Çox sağ olun ki, bax bu saatda da bizimləsiz, bizi tamaşa edirsiniz, bizi seyr edirsiniz və ənənət ki dedim, bu yaradanlar, yaşadanlar davam etdirir. O gözəl ənənələrdən biri də budur ki, verilişimizə musiqi ilə bir giriş eləyirik və musiqi ilə də nöqtələyirik. Yenə də Baba müəllimin repertuarından gözəl bir xalq mahnısı ilə, çox sevilən bir xalq mahnısı ilə istərdik ki, proqramımıza yekun vuraq. Xalq mahnısı İrəvanda xalq almadı. Gənclərimizi mən bura dəvət edirəm, sizinlə sağollaşıram. Bəli, gənclərimizi bura dəvət edirəm. Çıxış edir Rəvanə Əmrəslanlı və Pərviz Qasımov. Mən isə Rəşad İlyasov sizinlə sağollaşıram. İnşallah yeni proqramlarda görüşmək ümidi ilə. Yarım deyibdir, başa düzdürmüşəm, xalq xana bozdum.